Hazırda dünyada biotəhlükəsizliklə bağlı məsələlər mühüm əhəmiyyət kəsb edir. Biotəhlükəsizlik insan, heyvan və bitki sağlamlığı, eləcə də ətraf mühit üçün təhdid törədən müvafiq risklərin idarə edilməsi üçün vahid yanaşmanı əhatə edir. Bu yanaşma özündə irimiqyaslı ictimai sağlamlıq aspektlərini, qida təhlükəsizliyini, zoonoz xəstəlikləri, bitki xəstəliklərini, eləcə də zərərvericilərə məruz qalmanı, canlı orqanizmlərin modifikasiyasını və ətraf mühitin mühafizəsini ehtiva edir. Beynəlxalq ticarətin genişlənməsi, eyni zamanda kənd təsərrüfatı təcrübələrinin dəyişməsi ilə əlaqədar olaraq bitki və heyvan xəstəliklərinin yayılması və onların bir regiondan digərinə ötürülməsi asanlaşmışdır. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi fəaliyyətə başladığı gündən etibarən qarşıya qoyulan mühüm məsələlərdən biri də ölkənin biotəhlükəsizlik statusunun nəzarətdə saxlanılmasıdır. Bu istiqamətdə agentlik tərəfindən vahid sağlamlıq konsepsiyasına uyğun olaraq xəstəliklərin, yoluxucu xəstəliklərin nəzarətdə saxlanılması, onlara qarşı tədbirlərin görülməsi, eyni zamanda bitki, torpaq sağlamlığı və qida təhlükəsizliyi istiqamətində bir sıra tədbirlər həyata keçirilir. Ölkəmizdə biotəhlükəsizliyin təmin olunması istiqamətində aparılmış islahatların ən önəmlisi qida təhlükəsizliyi, bitki və heyvan sağlamlığı istiqamətlərində müasir tipli laboratoriya şəbəkəsinin qurulmasıdır. Hazırda bu funksiyanı Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyaları həyata keçirir və görülən tədbirlərin nəticəsində hazırda Azərbaycanda ilk dəfə Şəmkir ərazisində çadır tipli səyyar fitosanitar laboratoriya fəaliyyətə başlayıb. Şəmkir rayonunda fəaliyyət göstərən istixanalardan birində təşkil edilən monitoring zamanı götürülən nümunələr institutun yeni çadır tipli səyyar fitosanitar laboratoriyasında müayinələrə cəlb olunub. Qeyd edək ki, şərti xəstəlik ocağında qısa müddət ərzində quraşdırılan laboratoriyada xüsusi təyinatlı müayinələr aparılıb. Bitkilərə ziyan vuran həşərat və gənələr, fitopatogen nematodlar, alaqotları və onların toxumları, göbələk, virus və bakteriya xəstəliklərinin müayinələri həyata keçirilib. Müayinələr morfoloji, klassik mikrobioloji və molekulyar səviyyədə aparılıb. Səyyar laboratoriya kifayət qədər nümunənin üzərində sınaqların həyata keçirilməsinə imkan verib. Çadır tipli səyyar fitosanitar laboratoriyanın əsas üstünlüyü ondadır ki, bu laboratoriya Respublikanın ən ucqar ərazilərində belə qısa müddət ərzində rahatlıqla qurulub fəaliyyətə tam hazır vəziyyətə gətirilir ki, bu da analizlərin yerində, vaxtında və diaqnostikanın operativ şəkildə həyata keçirilməsini təmin edir. Eyni zamanda bu laboratoriya regionlarda aparılan monitorinqlər zamanı bitki və bitkiçilik məhsullarında mövcud olan zərər verici və xəstəliklərin qısa müddətdə aşkarlanmasına imkan yaradır. Belə ki, Respublikanın hər hansı ərazisində bitkilərdə karantin tətbiq edilən zərər verici və xəstəliklərin böhran vəziyyəti yaranarsa, bu ərazilərdə monitoringin aparılması, nümunələrin çöl şəraitində səyyar laboratoriyada diaqnostikası mümkündür. Eləcə də laboratoriyanın fəaliyyəti regionlarda müxtəlif zərərli orqanizmlərin yayılması riski olduğu halda qısa müddət ərzində xəstəliklərin aşkarlanmasına imkan yaradır ki, bu da yüksək hazırlıq səviyyəsi hesab edilir. Bunun üçün laboratoriyada yüksək ixtisaslı mütəxəssislər fəaliyyət göstərir. Hal-hazırda çadır tipli səyyar fitosanitar laboratoriyamızda müayinələrin aparılması prosesi ilə əyani olaraq tanış oluruq. Monitoring zamanı götürülmüş nümunələr müfəttişlər tərəfindən laboratoriya mütəxəssislərinə təqdim olunur. Təqdim olunan nümunənin qeydiyyatları aparılır və qeydiyyatlar aparıldıqdan sonra nümunələr təyinatı üzrə müxtəlif müayinələrə cəlb olunur. Daxil olan hər bir nümunə zərərverici həşəratların müəyyənləşdirilməsi üçün ilk öncə mütəxəssis entomoloqa təqdim olunur. Nümunələrdə entomoloji baxış həyata keçirilir, zərərverici həşəratların müayinəsi aparılır və daha sonra növdən asılı olaraq, nümunə növdən asılı olaraq digər mütəxəssislərə təqdim olunur. Əgər təqdim olunan nümunəmiz torpaqlı, köklü, ştil və nümunəsidirsə, o zaman nematodların müəyyənləşdirilməsi üçün nümunədə fitohelmintoloji baxış həyata keçirilir. Fitohelmintoloji müayinələr aparıldıqdan sonra digər mütəxəssislərə təqdim olunur. Əgər təqdim olunan nümunəmiz dənli paxlalı bitkilər olarsa, bu zaman alaq otları və onların toxumlarının müəyyənləşdirilməsi üçün herbaloji baxış həyata keçirilir. Nümunəmiz bitkilər, bitki yarpaqları, onların və meyvə və tərəvəzlər olarsa, bu zaman orada göbələklərin müəyyənləşdirilməsi üçün mikoloji müayinələr həyata keçirilir. Müayinələr zamanı nümunələrdə virus və bakteriya mənşəli xəstəliklərin simptomları aşkarlanarsa, o zaman molekulyar səviyyədə diaqnostikalar həyata keçirilir.
yerleştirilir. Bunun için laboratoriyamızda yerleştirilmiş real zamanlı PCR cihazı vasitəsilə moleküler səviyyədə müayinələr həyata keçirilir və zərər verici virus və bakteriyaların müayinəsi həyata keçirilir, onların təyinatı aparılır. Bütün bu müayinələrin aparılması üçün laboratoriya müasir cihaz və avadanlıqlarla təchiz olunmuşdur. Laboratoriyada real zamanlı PCR cihazı, eyni zamanda düz bioloji mikroskop və stereo mikroskoplarla təchiz olunmuşdur və fasiləsiz olaraq iş aparmaq mümkündür. Nümunələrin növündən asılı olaraq müayinələr bir neçə dəqiqədən bir neçə saata qədər həyata keçirilir və nəticələr yerindəcə təqdim olunur. Onu da bildirək ki, fitosanitar laboratoriyalarda aparılan müayinələr kənd təsərrüfatı məhsulları və ətraf mühiti zərər verici və bitki xəstəliyi törədicilərindən qorumağa kömək edir.